Onu Ozan Aşık müsabakasının galibi kim çok yaxşı tanıyıram ve eyni zamanda çok güzel aşık kimi her birinize məlum olan Aşık Avdı Musayev bizimle beraber de alqışlayaq. Hoş gelip sefa getirmişsiniz. Eyni zamanda Əməkdar Mədəniyyət İşçisi Fəlsəfə Doktoru Mədəniyyət və İncəsənət Universitetinin müəllimi Nemət Qasımlı münsiflər heyətində iştirak edir. Hoş gördük, hoş gelmişsiniz. Önce isterdim elə münsiflər heyəti bizim iştirakçılarımızı salamlasın, onlara xeyir dua versinler ki, biz artık iştirakçılarımızla da tamaşaçıları tanış edək. Buyurun, buyurun Nemət müəllim. Axşamınız xeyir olsun. Salamlayıram Azərbaycan xalqını, bütün Türk dünyasını salamlayıram. Sizleri salamlayıram, əziz iştirakçılar. Dünya TV bugün sizler için büyük bir meydan açdı. Sazımızı geleceğe, geleceğin sənətkarlarını xalqa təqdim eləməyə və bugün bu gözəl ənənənin layihənin rəhbəri hörmətli İlham müəllimə də təşəkkür edirəm ki, bu gənclər üçün xüsusi bir belə bir dəyişmə meydanı layihəsini ortalığa çıxartmaqla mən deyərdim ki, o bəzi fikirlər ki var, sazımız bugün gənclik tərəfindən biraz başqa cür ifa olunur. Yəni bu fikirlər də alt üst edəcək bugünkü gəncliyimizin ifası. Əslində zaman dəyişdikcə ifa da dəyişir. Bu normal bir haldır. Yəni 10 ifaçı varsa onun içərisində əgər bir nəfər, iki nəfər professional sənətkar kimi yetişirsə bu böyük uğurdur. Zabir müəllim sizə də mən uğurlar arzu edirəm. Təşəkkür. Və bugün biz çalışacağıq ki Yunus Əmrə dilindən deyim. Dərviş Yunus dövr elədi, bu məclisi dolandı, sinələrdə tel tel ötən saza mübarək dedi. Könüllərin bağçasında yarpaq yarpaq açılan havaları dəyişdirən yaza mübarək dedi. Mən sizin bu ilk qədəmlərinizə, efir qədəmlərinizə mübarək deyərək, bir müəllim kimi, bir sənətkar kimi, bir müsiflər heyəti kimi, saz sevər kimi Azərbaycan xalqından bu cavanlara dəstək olmağı xahiş edirəm. Uğurlar arzu edirəm sizə. Teşekkür ederim Nimet Melim. Buyurun Abdü Melim, sizi de işitək. Sabir Melim, çok sağ olun. Ben de bütün tamaşaçıları salamlayıram. Ekran karşısında bizi izleyen tamaşaçıları arzu edirəm ki, her zaman bizi bax belə izləsinlər, sazımıza, sözümüzə dəyər versinlər və gözəl bu gənclərimizə uğurlar arzu edirəm. Bayaq dediniz ya, Ozan Aşıq müsabiqəsində. Ozan Aşıq müsabiqəsində də siz təqdim etmişdiniz, siz bizi çıxartmışdınız efirə. Və İlham müəllimə öz təşəkkürümü bildirirəm ki, layihə rəhbərinə, yəni belə bir saza sözə dəyər verir, sazımıza, sözümüzə dəyər verən insanlar. Mən xahiş edirəm ki, yəni dəyərini itirməsin sazımız, sözümüz. Burada layiqli saza səs versinlər, sözə səs versinlər ki, saz sənəti ruhdan küşməsin. Çünki sazımızı bəzən-bəz yerlərdə yaxşı təmsil eləmirlər, yaxşı təqdim eləmirlər. Nən biri oynatmaqla, biri oynamaqla istəyir ki, özünə aşıq adı qazansın. Bəli, aşıq adı eləliklə qazanılmır. Aşıq adı odur, sazının sinənə bas, nə sənətdən nə bilirsənsə çal oxu. Uşaqlara uğurlar arzu edirəm. Teşekkür ederiz Avdı Məllim, Neymət Məllim, size de teşekkürümüzü bildiririk. İnanırıq ki, bugün, bugünden itibaren artık çok sayıda televizyon tamaşaçılarının aile üzlerine çevrilecek bu gençler. Tabii ki sizin desteğinize ihtiyaç duyacaklar ve sizden öğrenilmesi çok şeyler var. Ve siz hem objektif yanaşmakla hem de öz rəylərinizi, fikirlerinizi bildirmeyle onlara müeyyən yollar da göstereceksiniz bu layihada. İndi ise durmadan... Artıq layihədə iştirak eləyən iştirakçıların sıra nömrələrini sizin diqqətinizə çatdırım və diqqətinizə çatdırmaq istəyirəm ki, Azersel NAR abunəçiləri bir səs göndərmək üçün iştirakçı nömrəsini yazıb 93-213-ə, 15 səs göndərmək üçün 93-223-ə, 30 səs göndərmək üçün 93-250-yə SMS göndərməlidirlər. Baxsel abunəçiləri isə bir səs göndərmək üçün 93-12-yə, 15 səs göndərmək üçün 93-23-ə, 30 səs göndərmək üçün 93-50-yə SMS göndərməlidirlər. Hazırda səs faizlərini təqdim eləyək zəhmət olmasa və iştirakçılarımızla da bir-bir yavaş-yavaş tanış olarıq. Beləliklə, iştirakçı nömrəsi 0-1 olan Vüqar Paşayev, 8,94%. İştirakçı nömrəsi 0-2 olan Samir Pənahov, 5,11%.
İştirakçı nömrəsi 03 olan Həsən Kazımov 6,81%. İştirakçı nömrəsi 04 olan Ayaz Buludov 8,9%. İştirakçı nömrəsi 05 olan İsmail Məmmədov 4,68%. İştirakçı nömrəsi 06 olan Eldar Bağırov 9,79%. İştirakçı nömrəsi 07 olan Xəyal Abbasov 9,36%. İştirakçı nömrəsi 08 olan Nail Rəcəbov 4,26%. İştirakçı nömrəsi 10 olan Cəfərli Bəxtiyar 10,64%. İştirakçı nömrəsi 11 olan Seymur Abdullayev 10,21%. İştirakçı nömrəsi 12 olan Rusif Məmmədov 6,38%. İştirakçı nömrəsi 13 olan Şamo Səlimov 5,11%. İştirakçı nömrəsi 14 olan Sahib Qobustanlı 5,96%. İştirakçı nömrəsi 15 olan Mirələm Şikarov 6,81%. Diqqətinizə çatdırmaq istəyirəm ki, yəni səs göndərmək üçün artıq bugündən etibarən eyni zamanda anonslarda artıq təqdim olunandan bizim iştirakçılarımıza artıq səs vermələr gedirdi və indicə təqdim elədiyimiz səs vermə də bugünə qədər olan səs verməni nəticələri idi və bugün də təbii ki, siz bir-bir tamaşa eləyəcəksiniz, dinləyəcəksiniz iştirakçılarımızı və səs verməkdə davam eləyəcəksiniz. Beləliklə, iştirakçı nömrəsi 01 olan Vüqar Paşayevi dəvət eləyək mikrofon qarşısına, buyur. Aç mikrofonu, zəhmət olmasa. Salamlayıram hər birinizi. Gədəbəyrəm, Böyük Qaramlat kəndindən səs gözləyirəm. SMS nömrəm 01. Nə ifa eləyəcəksən? Urfani. Buyur.
İştirakçı nömrəsi 01 olan Vüqar Paşayev idi ifası. Alqışları əsirgəyir tamaşaçılar burada. Əsirgəmək lazımdır. Doğrudan da bu cür gözəl sənət nümayiş etdirən gəncləri dəstəkləmək lazımdır. Bugün təqdimatdır və diqqətinizə çatdırmaq istəyirəm ki, gələn həftədən, yəni gələn buraxılışdan etibarən artıq dueldə iştirak edən iştirakçıları müəyyən edəcəyik. Bugün sadəcə təqdimat olaraq bütün iştirakçılar öz istedadlarını, bacarıqlarını təbii ki, mikrofon qarşısında tamaşaçılara nümayiş etdirəcəklər. İndi isə mikrofon qarşısına iştirakçı nömrə 02 olan Samir Pənahovu dəvət edirəm. Ən kiçik yaşlı iştirakçımız. Alqışlar zəhmət olmasa. Səhəməz tamaşaçılar və izləyicilər, mən ilk növbədə Müsiflər heyətinə təşəkkürlüyümü bildirirəm və Dünya TV rəhbərliyinin müdiriyyəti İlham müəllimə təşəkkürlüyümü bildirirəm və iştirakçı nömrəm 02, sizlərə isə ifa edəcəyim mahnı Yanıq Çərəmi. Tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm ki, SMS göndərərkən, yəni nömrələrin qarşısına mobil operatorların nömrəsini yazmağa ehtiyac yoxdur. Buyur Samir, eşidək. Samir, haradan təşrif gətirmişsən, haradan qatılırsan bizim layihəyə? Mikrofona yaxın dur. Bakı şəhərindən. Bakı şəhərindən. Ustadın kimdir? Ustadım Neymət Qasımdır.
Aydındır. Bir də alqışlayaq Samir Pənahovu. İştirakçı nömrəsi 02 olan Samir Pənahova dəstək olmaq istəyənlər bir səs göndərmək üçün Azərsel və NAR abunəçiləri 93-213-ə, 15 səs göndərmək üçün 93-223-ə, 30 səs göndərmək üçün 93-250-yə iştirakçı nömrəsini yazıb göndərməlidirlər. Baksel abunəçiləri bir səs göndərmək üçün 93-12-yə, 15 səs göndərmək üçün 93-23-ə, 30 səs göndərmək üçün 93-50-yə İştirakçı nömrəsini yazıb göndərməlisiniz, yəni səs göndərməlisiniz iştirakçılarımızı gələn buraxılışımızda yəni ən az səs faizi ilə dueldə görməmək üçün. Digər iştirakçımızı bura dəvət eləmək istəyirəm. İştirakçı nömrəsi 03 olan Həsən Kazımov. Alqışlarınızla. Çox sağ olun. Mən də salamlayıram hörmətli tamaşaçıları, eləcə də müsəffirlər yerətini. Ekran qarşısında olan tamaşaçıları, bütün Türk dünyasına salamlar olsun. Mən də Qazax rayonu Aslan Bəyli şəhəndi. Həsən Kazımov, iştirakçı nömrəm 03. Oxuyacağım hava üstadımız Aşıq Sadıq Avdoğlunun sözlərini. Gəri aylanır. Buyur. Sorsan haralıyam, ince çaylı inceliyem, harda şenli orada varam, hay haraylı inceliyem. Yeah.
Təşəkkürlər, iştirakçı nömrəsi 03 olan Həsən Kazımovu dinlədiniz. İndi isə biz, sözüm var, əylər səhmət olmasa. İndi isə münsiflər heyətinə sözü verək. Çox dəyərli Abdülmusayev və Neymət Qasımlı öz fikirlərini bildirəcək. İştirakçı nömrəsi 01 olan Vüqar Paşayev, iştirakçı nömrəsi 02 olan Samir Pənahova və iştirakçı nömrəsi 03 olan Həsən Kazımova. Zəhmət olmasa, obyektiv fikirlərinizi bildirin. Sözün əsl mənasında bugün birinci gündür. Yəni, nəzərə almaq lazımdır onların həyəcanını. Və ifa baxımından istəməzdim, çox xırdalığa gedim. Bugün onların ifasında olan müəyyən qüsurlar var idi təbii, amma gözəl ifa idi hər birində. Ona görə çalışmaq lazımdır ki, biraz canlı yayımdasınız siz. Onu nəzərə alın ki, burada barmaq da dolaşa bilər, səs də büdrəyə bilər. Bunlara hazır olmaq lazımdır. İfa yaxşı idi. Hər üçündə yaxşı idi. Yəni, ilk ifa kimi mən yüksək qiymətləndirirəm. Çünki yenə deyirəm ki, ilk efirdir, həyəcandır. Bir balaca onların uyğunlaşması lazımdır. Alim Qasımovun sözü burada yadıma düşdü. Qoy deyim, deyir, efirin sonuna yaxın deyir, mən təzə-təzə indi həvəsə gəlirdim oxumağa, vaxt qurtardı. Yəni, efir adamları bunu bilir. İnşallah ki, növbəti bunların çıxışında həmin o xırdapara olan qüsurlar olmayacaq. İnşallah. Özləri də özünə baxacaq, istər-istəməz biz də onları başa salacaq. Uğurlar arzulayıram və xalqımızdan, saz sevərlərdən bu gəncliyə dəstək olmağı mən bir daha xahiş eləyirəm. Ona görə xahiş eləyirəm ki, mən heç vaxt özüm üçün xalqa nəyəsə xahiş eləməmişəm. Ancaq o yerdəki gənclik var, o yerdəki bizim gələcəyimiz var, orada xahiş eləməyə dəyər. Görürsünüz də, bir baş papaqlı aşığımız da var. O gələndə demişdi ki, mən bu papağı doğruldacam hər mənada. Həm aşıq kimi, həm bir qeyrət simbolu kimi. Arzu eləyək ki, elə hər birlər üçün bugünkü gün uğurlu olsun. Təşəkkür edirik, Nəhmət müəllim. Buyurun, Abdül müəllim, sizin fikrinizi öyrənək. Həmkarım dedi, qardaşımız, yəni birinci efir üçün Zabil müəllim çox yaxşıdır, çox. Çünki bunlar sazı sinəsinə basıb əsl aşıq kimi ifa edirlər, əsl türk oğlu kimi ifa edirlər. Mən uşaqlara uğurlar arzulayıram. Sözsüz ki, birinci efirdir, qüsurlar da olacaq, hər şey ola bilər. Ancaq ki, mən deyərdim ki, birinci canlı efir üçün çox yüksək səviyyədə oldu. Özdə ruhani ilə başlamaq daha yaxşı oldu ki, laf qədimi havamızdır ruhani ilə elə. Uğurlar arzu edirəm. Xalqımıza ancaq arzu edirəm, xahiş edirəm ki, yəni gənclərimizə dəstək olsunlar, ruhdan küşüməsinlər. Ki, onlara nə qədər SMS gəlsə,
Yəni hər bir SMS vurmaqla heç nəyə əsiləndi. Birini vursun, beşini vursun, səs versinlər ki, yəni onlara vermirlər səs əslində. Öz kökü soyum, sazımıza, sözümüzə dəyər versinlər. Onsuz da bizim xalqımız dəyərli xalqdır. Biz öz kökümüzə, soyumuza hər zaman bağlı olmuşuq, bu gün də bağlıyıq. Arzu edirəm ki, hər zaman xahiş edirəm, dəstək olsunlar gənclərimizə. Uğurlar arzu edirəm, çox yaxşı təşəkkür edirik, Abdüməlim. Neymət müəllim, sizə də təşəkkürümüzü bildiririk. Siz peşəkar nöqteyi nəzərdən yanaşdınız, amma mən bu saz sənətinin peşəkarı olmasam da dinləyib zövq aldım, belə ruhi dinclik tapdım bu üç ifadan. İnanıram ki, digər iştirakçılarımız da bu cür ruhi dinclik həm mənə, həm də ekran qarşısında yerləşən milyonlarla insanlara rahatlıq bəxş edəcəklər axşamın, gecənin bu xoş aləmində. Növbəti iştirakçımızı dəvət eləmək istəyirəm. İştirakçı nömrəsi 04 olan Ayaz Buludov. Alqışlarınızla buyursun. Bir dəqiqə, mən kömək eləyəcəm. Axşamınız xeyir olsun, hörmətli ekran qarşısından və ya eləcə də burada əyləşən tamaşaçılar və dəyərli müsüblər. Hər birinizin axşamınız bir daha xeyir olsun deyirəm və hər birinizi salamlayıram. Və Borçalı mahalından, Azərbaycan mahalından, Türk dünyasından, yəni mən heç bir bölgələrə bölməyəcəm, saza sözə qiymət verən hər kəsdən dəstək gözləyirəm. Oxuyacağım sözlər Aşıq Şamandar Əfəndiyev, Hava Yüngülşəlli. Hey, I'm a
qəşəng qoz şoyaram Qovqasın ayal əsitin Səşən qoş şır oğlun, qovlasın aləsi terli sallarlı. İştirakçı nömrəsi 04 olan Ayaz Buludova təşəkkürümüzü bildiririk. Və dəstək olmaq istəyən tamaşaçılar təbii ki, iştirakçı nömrəsini yazıb Azərsel və NAR abunəçili bir səs göndərmək üçün 93-213-ə, 15 səs göndərmək üçün 93-223-ə, 30 səs göndərmək istəyənlər 93-250-yə. SMS göndərməlidirlər. Baxsel abunəçiləri bir səs göndərmək üçün 93-12-yə, 15 səs göndərmək üçün 93-23-ə, 30 səs göndərmək üçün 93-50-yə iştirakçı nömrəsini yazıb göndərmək lazımdır. Mobil operatorların seriya nömrələrini yazmağa ehtiyac yoxdur. Digər iştirakçımızı alqışlarımızla bura dəvət edək. İştirakçı nömrəsi 05 olan İsmail Məmmədov. Mən də dəyərli müsiflər heyətini salamlayıram və bütün bizi ekran qarşında izləyən tamaşaçıları salamlayıram. Qazax rayonunun Qaymaqlı kəndindən gəlmişəm. SMS nömrəm 05-dir. Hər kəsdən dəstək gözləyirəm. İncə dərəsindən səs gözləyirəm. Tüm qazaxlılardan səs gözləyirəm. Oxuyacağım hava İncə Gülü havasıdır. Allah qəni qəni rəhmət eləsin. Avdı babanın söz də ona onundur, havacat da onun. Habələh bir gün durdum, çıxdım gülşən seyrinə ayama Bir gün durdum, çıxdım gülşən seyrinə ayama Gördüm ki, bülbüllər gülə yalvarır, gülə yalvarır, nəyim yalvarır Boynunu büküp nərgizəm ayama Nərgiz özü şiri Dilə yalvarı
İştirakçı nömrəsi 05 olan İsmail Məmmədovu dinlədiniz. Yəni, digər iştirakçımızı da bura dəvət eləməyə məqamıdır. İştirakçı nömrəsi 06 olan Eldar Bağırovu dəvət eləyək mikrofon qarşısına. Amma bir balaca fasilə elan eləyəcək sizin üçün iştirakçılarımızın ümumi səs faizlərinə diqqət yetirmək üçün. Yerini rahatla sən orada, mən səs faizlərini təqdim eləyim. Beləliklə, iştirakçı nömrəsi... 05 zəhmət olmasa ekranlara biz də bir-bir səsləndirək. İştirakçı nömrəsi 01 olan Vüqar Paşayevin səs faizi 7.40%. İştirakçı nömrəsi 02 olan Samir Pənahov 5.29%. İştirakçı nömrəsi 03 olan Həsən Kazımov 3.81%. İştirakçı nömrəsi 04 olan Ayaz Buludov 3.81%. İştirakçı nömrəsi 05 olan İsmail Məmmədov 3.24%. İştirakçı nömrəsi 06 olan Eldar Bağırov 6.34%. İştirakçı nömrəsi 07 olan Xəyal Abbasov 10.57%. İştirakçı nömrəsi 08 olan Nail Rəcəbov 9.30%. İştirakçı nömrəsi 10 olan Cəfərli Bəxtiyar 3.17%. İştirakçı nömrəsi 11 olan Seymur Abdullayev 8.3%. İştirakçı nömrəsi 12 olan Rusif Məmmədov 6.13%. İştirakçı nömrəsi 13 olan Şamo Səlimov 7.19%. İştirakçı nömrəsi 14 olan Sahib Qobustanlı 4.86%. İştirakçı nömrəsi 15 olan Mirələm Şikarov 5.50%. İştirakçı nömrələrinə təbii ki, dəstək olub, SMS nömrələrini sizə təqdim edirik, həmin nömrələrə iştirakçı nömrəsini yazıb göndərməklə səs verə bilərsiniz. Hazırda isə biz dinləyirik iştirakçı nömrəsi 06 olan Eldar Bağırovu. Buyurun. Axşamınız xeyir olsun. Mən də hər birinizi salamlayıram, müsüllər heyətinə həmçinin. Və mən bu sazda sözə qiymət verən insanların, öz kökünə qiymət verən insanların hər birinin öz dərin təşəkkürümü bildirirəm. Fürsətdən istifadə edib qabaqdan gələn yenilimizdə
təbrik edirəm. Bütün tamaşaçılardan da arzum odur ki, həmişə canlar sağ və saz olsun. Və məni tanıyan insanlardan, saza sözə qiymət verən insanlar SMS-in əksik eləməsin. Bir gözəl sartel havası gəlsin sizlər üçün.
Ayağınıza sağ olun. Teşekkür ederiz. İştirakçı nömrəsi 06 olan Eldar Bağırov'u dinlediniz. Maşallah bugün burada eləşən değerli tamaşaçılarımızda, müsiflər heyətimizdə məhz xumar olublar. Elə içimə qarışıq. Doğrudan da iştirakçılarımızın bu cür istedad və bacarığına dəyər vermək üçün siz tamaşaçıların öhdəsinə yalnız və yalnız o düşür ki, telefonu götürəsiniz və iştirakçı nömrəsini yazıb ekranda görünən SMS nömrələrinə səs faizlərini göndərəsiniz ki, onlar gələn həftə ki buraxılışda duelə qalmasınlar. Müraciət eləyək bizim dəyərli münsiflər heyətinə, Neymət müəllimə və Abdu müəllimə. Fikirlərini 3 iştirakçı barəsində Ayaz Buludov, İsmail Məmməd və Eldar Bağırov haqqında söyləsinlər. Hələ ki ifalar ürək açan gedir. Ancaq bir tövsiyəm var, bunu unutmayın. Oxuyanlar xüsusilə. A belə sözündən çox istifadə eləməyin, gəl ay bala çox istifadə eləməyin. Birinci bənddə olar, hər iki sətirdən bir demək lazım deyil. Bundan biraz qaçın. Bu birinci tərəfi. İkinci bir tərəfi, buna mütləq əməl etsəniz daha yaxşı olar, yenə oxuyanlar. Elektron variantdan az istifadə eləyin. Elektron ifa eləyirsiniz, ruhu öldürürsünüz, gözəl oxuyursunuz. Sözün əsl mənasında insan yaşayır. Lakin o zərbəni ki vurursunuz, artıq orada idarə etmə, səsi idarə etmə biraz itirir özünü. Təbii səs daha gözəldir. Bundan istifadə edin. Hələ ki, mən müsbət qiymət verirəm. Çünki bayaq dedim, ilk efirdir, biraz həyəcan var, biraz tanışlıq var. Biraz SMS gözləmələri var, biraz müraciətdə görürsən büdrəmələri var. Bunlar yavaş-yavaş keçəcək. Təbii ki, ikinci çıxışda biz biraz da diqqətli sizin qüsurları deməyə vadar olacağıq. Ona görə bugün yumşaq deyirik, onlara çalışın, əməl eləyin. Müraciət eləyəndə də biraz diri müraciət eləyin. Siz axı gələcəyin sənətkarısınız. Bu sənətin yaşadanlarısınız. Şeir deyəndə, sazı ifa eləyəndə, mikrofon qarşısında dayananda, siz tam sərbəst bir formada, özünüzü harada sərbəst hiss eləyirdisə, orada hesab eləyin ki, orada ifa eləyirsiniz. Yəni, baxmayın, müsiflərə baxmayın ki, bizə nə reaksiya verdi, tamaşaçılara baxmayın, bizə nə reaksiya verdi, monitora baxmayın. Mən veriliş başlamamışdan əvvəl də dediniz. Öz aləminizdə olun. Sizə bizim bu sənəti sevən dəyərli xalqımız var. Qiymət verəcək. Və bu yolda mən sizlərə uğurlar arzulayıram. Yenə Yunis Əmrə dastanından bir parça demək istəyirəm. Kitab bizim, Quran bizim, Ocaq bizim, pir bizim, qıfıl bizim, açar bizim, hikmət bizim, sir bizim. Harda olsaq, əqidəmiz, məsləkimiz bir bizim. Bizim olan, bizdən olan, bizlərə xoş gəlmisən. Mən bu verilişə baxanlara xoş gəlmisiz deyərək bu cavanlara səs istəyirəm. Uğurlar olsun. Təşəkkür edirik, Neymət müəllim. Bir məqam var, yəni deyirlər ki, aşığın sözü qutaranda dalay-dalay eləyir. Yəni, siz ha belə sözünün işləməməsini vurguladınız. Yəni, bu aşıq leksikonundan çıxarılmalı mıdır? Yox, leksikondan çıxarılmalı deyil. O dalay-dalay tamam başqa məsələdir. O başqa verilsin müzakirəsi ola bilər. Yəni, vaxta girə bilərəm, yoxsa onu da açıqlaya bilərəm. Qoy elə açıqlayım onda, qısa formada, bu neynim, dalay-dalay sizin dilləndirsək, dərdin alım, qadan alım, aşıq repertuarı, yəni şeiri düz seçməyəndə, şeirin sonunda bölgü parçası düz gəlmir, həmin sözün özünü deyəndə məna tamamilə itir, başqa bir formaya çevrilir, ona görə orada layla, layla, qadan alım, dərdin alım kimi sözlərdən istifadə olunur. Gəl ay bala gəl ey. Bu əvvəldə deyilir. Da hər bənddə bunu deyəndə bu təkrarçılıq olur, yorucu olur. Yorucu. Sözün özünü
birbaşa oxuyanda daha gözəl olur. Yəni buna lentdə baxanda özləri başa düşəcək mən nə deyirəm. Bir də ki, bir məsələni qeyd etmək xüsusilə vacibdir. Siz onu mənim yadıma saldınız. Əgər vaxtı almıramsa deyim onu. Yox, buyurun. Sənət mühitə görə formalaşır, mühitə görə. Əgər yüksək tribunalara çıxırsa, yüksək səhnələrə çıxırsa, artıq iştirakçı, yəni o sənətin daşıyıcısı bilməlidir ki, mən o mühitdən çıxdım kənara, məni artıq bütün dünya dinləyir. Dünya dinləyirsə, zövqlər müxtəlifdir. Sən artıq orada bir ortaq məxrəz tutmalısan ki, hamının sevdiyi, hamının qəbul elədiyi bir sənət yolunu tutmalısan. Təbii ki, burada improvizə də olmalıdır, burada klassik sistem də gözlənilməlidir. Yəni, ruhu qoymalısan. O əlavə səsləri verməklə ruhu incitmək olmaz. Musiqi nədir? Ruhun bir növ mədəni istirahətidir də, belə deyək. O istirahəti sən ona verib tez də əlindən alırsansa, o artıq musiqilikdən çıxır kənara. Yəni, bunlar gələcəkdə Azərbaycanı bu sənət üzrə dünyada təmsil edən bir aşıq olacaq, bir ifaçı olacaq. Bugün onlar həmin yolu düzgün tutmalıdır. Bugün onlar başa düşməlidir ki, nəyi eləmək olar, harda, nəyi eləmək olmaz, harda. Yəni, bu nöqtəyi nəzərdən mən deyirəm ki, o bəzi sözlər var ki, onlardan qaçmaq lazımdır. Bu, əslində, onların akademik bir çıxışına gətirib çıxarlar. Necə ki, hamı qadın alim sözü işlətmir axı. Hamı ayə Qazaxdanam, ayə Gədəbəydənam, dərdin alim sözü işlətmir axı. Bu, gözəldir, bundan qaça bilmərik. Bu, bizim qanımıza hopmuş bir dilimizin gözəlliyidir. Məni düzgün başa düşsün həm bu cavanlar, həm tamaşaçılar. Mən demək istədiyim odur ki, hər kəs çıxıb öz ləhcəsində sənəti göstərsə, sənət bayağılaşar. Akademik bir yol tutmaq lazımdır, elmi bir yol tutmaq lazımdır, o yolla sənəti təbliğ eləmək lazımdır. Çünki səhnə həmişə bir pillə yuxarı olur. Amma hər adam, hər oxuyandan da alim olmaz, akademik olmaz. Biz indi çalışacaq ki, içərisindən seçilənlər ki olacaq, onlar buna əməl eləsin. Təbii ki, biz demirik ki, bunların hamısı yüksək səviyyədə sənətkar olacaq. Bunların içərisindən mən əvvəldə də ilk sözümdə də dedim ki, biri ikisi seçiləcəksə böyük uğurdur. O biri ikisi normal vəziyyətdə seçilə biləcəksə, bu sənəti yaşada biləcəksə, o da özü kimi mükəmməl bir sənətkar yetirəcəksə, bu elə böyük uğurdur. Təşəkkür edirəm. Bəhmən Vətənoğlu deyirdi, 100 il bizdən sonra gələn nəvələr gəlmişik, yetmişik, nə biləcəklər? Bizlərdən yadigar qalmasa bir şey, biz nələr etmişik, nə biləcəklər? O yadigar qalan sənəti gələcək nəsilə əmanət olaraq səliqəli formada ötürmək lazımdır. Bu bir mənalı olaraq həm sənətkarlıq, həm millətini sevmək, dilini sevmək, sənətini sevmək ilk növbədə özünə hörmətdən irəli gəlir. Uğurlar. Təşəkkür edirik, Nemət müəllim. Bir pedaqoq kimi biz fürsət tapıb sizin dərslərinizdə iştirak edə bilmirik, amma bu cür gözəl bir fürsət var ki, sizin söylədiklərinizdən biz maariflənirik və çoxsaylı televiziya tamaşaçıları da sizin söylədiklərinizdən bir nəticə çıxarlar. Eyni zamanda burada iştirak edən dəyərli iştirakçılarımız. Buyurun, Adı müəllim, sizin də fikrinizi öyrənək. Sabir müəllim, o dediniz, o dalay-dalay. Bu, ümumiyyətcə, mən aşıq sənətində, mən indi Neymət müəllimdə oxuyuram. Əslində, yəni mən oxuduğuma görə, kənddən də gəldiyimə görə, düz deyir onu ki, hər kupletdə o leksiyonlar var ki, onları işlətmək olmaz. Ancaq, bu dalay-dalay sözünə mən bir mənalı deyirəm ki, bu aşıq sənətində deyil. Bu aşığı istəməyən kimdirsə, elə biney başdan bunu aşığa, yazıq aşığın boynuna qoyublar. Dalay-dalay sözü ümumiyyət... Ona görə də el misalına çevirilir. İstəyirsən divanı oxu, istəyirsən təcrini soxu, istəyirsən ruhanı oxu, müxəmməs oxu. Bu dalay sözü yoxdur bu sənətdə. İndi o hası sənətdə varsa, o ona aiddir mən biləni. Qaldı ki, yəni bu kupletin başında, məsələn, oxuyuruq da, gəl, balam, ey, bunu ola bilir ki, biz yolda, yəni Borçalı yolun oxuyanlara aiddir. Ola bilir, axırıncı kupletdə də belə bir şeylər olur. İndi bu cür olmur da, orada məsələn, müəyyən zəngürələr eləyirsən ki, yəni bu dəşirli olur. Eyni, hər kupletdə eyni bir şey, eyni bir şey. Şirinlik bula, gətirir. Bəli, bəli, təkrarçılıq olur. Mən bir mənalı, Avdı Musayev olaraq deyirəm ki, yəni Neymət müəllim mənə təsdiqlə. Bu dalay sözü bizə aiddir. Bunu kim yapışdırıbsa bu sənətə? Nə deyim, onun qanı yasa təmiz olmayıbdır. Bu sözü bizim sənətə gətiribdir. Mən xahiş edərdim bütün saz söz sevənlərdən, saza dəyər verənlərdən bu sözdən
Gəlin, yəni bu bunu aşığa yapışdırmayaq. Bu başqa bir sənətə aiddir. Kimə aiddirsə öz sözünü götürsün, özü işlətsin. Bu bizə aid deyil. Ola bilər ki, məsələn, şeir var ki, onu hecası düz gəlmir də, məcbursan oxumalısan. Orada hayla, hıyla bunu doldurmaq olur. Yəni bu da ustadlıq tələb eləyir. Bu sənəti bilməkli tələb eləyir ki, onu doldura biləsən. Elə şeirlər var ki, bütün şeirləri hecalar düz gəlmir də, olur. Ya özündən nəsə söz artırırsan, ya özündən bir hayla, hıyla, hıqqıltı ilə nəsə doldurmaq olur. Bunlar var bu sənətdə. Amma dalay-dalay sözü yoxdur. Aydın. Uşaqlara da uğurlar arzu edirəm. Ancaq o qardaşımız demədi, hansı kənddəndir, hardan gəlib o demədi. Eldar mı? Gədəbə. Neymət müəllimə deyirəm, Gədəbəyli olacaq. Deyir, yox, deyəsən Qazaxlıdır. Uğurlar arzu edirəm. Hamınıza uğurlar. Gədəbə yaxşıdır. Birinci verilişimiz üçün, birinci veriliş üçün çox yüksək səviyyədədir. Uşaqlara da mən yəni tövsiyə edirəm, xahiş edirəm ki, bu televiziya qapısını açıbsa bundan maksimum istifadə eləmək lazımdır. Özlərinə fikir versinlər, səslərinə fikir versinlər. Sənətləri bu bir neçə ay davam edəcək də. Ola bilər ki, bu gün burada 5 hava belə gəlib bu müsabiqəyə. Bu müsabiqə qutarana kimi hardasa nə qədər hava öyrənə bilərlər, hardasa nə qədər nəsə bir şeir öyrənə bilərlər. Yəni bu müsabiqə elədir ki, həm də bir məktəbdir. Uğurlar arzu edirəm. Təşəkkür edirik Abdü müəllim, dəyərli fikirlərinizə görə nəticə çıxarmaq qalır aşıqların öhdəsinə. İndi isə səs faizlərinə diqqət edirək, görək bizim iştirakçılarımızın səs faizləri nə yerdədir. Beləliklə, iştirakçı nömrəsi 0-1 olan Vüqar Paşayev 6,91%, iştirakçı nömrəsi 0-2 olan Samir Pənahov 5,40%, İştirakçı nömrəsi 0-3 olan Həsən Kazımov 4,10%. İştirakçı nömrəsi 0-4 olan Ayaz Buludov 3,24%. İştirakçı nömrəsi 0-5 olan İsmail Məmmədov 5,18%. İştirakçı nömrəsi 0-6 olan Eldar Bağırov 6,48%. İştirakçı nömrəsi 0-7 olan Xəyal Abbasov 9,7%. İştirakçı nömrəsi 0-8 olan Lail Rəcəbov 9,50%. İştirakçı nömrəsi 10 olan Cəfərli Bəxtiyar 3,24%. İştirakçı nömrəsi 11 olan Seymur Abdullayev 8,21%. İştirakçı nömrəsi 12 olan Rusif Məmmədov 6,26%. İştirakçı nömrəsi 13 olan Şamo Səlimov 7,34%. İştirakçı nömrəsi 14 olan Sahib Qobustanlı 4,97%. İştirakçı nömrəsi 15 olan Mirələm Şikarov 5,62%. Səs faizlərini təqdim elədik və məqam yetişib ki, digər iştirakçımızı da meydana dəvət eləyək. İştirakçı nömrəsi 10 olan Bəxtiyar Cəfərli. Alqışlarınızla. Bəxtiyar Cəfərliyə dəstək olmaq istəyən tamaşaçılar iştirakçı nömrəsini yazıb, bir səs göndərmək üçün 93-213-ə, 15 səs göndərmək üçün 93-23-ə, 30 səs göndərmək istəyənlər 93-250-yə Azərsel və NAR abunəçilərinə aiddir. Baksel abunəçiləri isə bir səs göndərmək istəyənlər 93-12-ə, 15 səs göndərmək istəyənlər 93-23-ə, 30 səs göndərmək istəyənlər 93-50-yə iştirakçı nömrəsini yazıb göndərsinlər. Buyur, özünü təqdim elə. Qarşısında bizə baxan tamaşaçılarımızı salamlayıram. İlk növbədə Dünya TV-nin rəhbərliyinə təşəkkürümü bildirirəm və burada olan misirlərimizə salamlayıram. Mən bütün Azərbaycanımızdan dəstək gözləyirəm. Xüsusən əslim olan Gədəbəy rayonundan, Şınıqlılardan səs gözləyirəm və məni tanıyan bütün hamıdan səs gözləyirəm. Sağ olun. Təşəkkür edirik. İfa elədiyim hava baş dübeyti. Tell it there
Təşəkkür edirik. İştirakçı nömrəsi 10 olan Bəxtiyar Cəfərlini dinlədiniz. Qədəbəy Aşıq məktəbini təmsil edir Bəxtiyar Cəfərli. Digər iştirakçımızı bura dəvət edirik. İştirakçı nömrəsi 12 olan Rusif Məmmədovu mikrofon qarşısına dəvət edirik. Alqışlarınızla zəhmət olmasa. Buyur, müraciətim var. İşləyir, mikrofon açıqdır. Mən də hər birinizi salamlayıram. Hər birinizi salamlayıram. Ekran qarşısında olan tamaşaçılarımızı da salamlayıram. Dəyərli müsəlmanlar heyətimizi salamlayıram. Ustadım Aşıq Vüqar Mahmudoğlu qarşısında baş əyirəm. Və qarşıdan gələn yeni il bayramı münasibəti ilə hər birinizi təbrik edirəm. Arzu edirəm ki, qarşıdan gələn 2016-cı il Azərbaycanımız üçün xeyirli, uğurlu olsun inşallah. Və mən Azərbaycanımızda məni sevənlərdən dəstək gözləyirəm. Əsas da Qobustan rayonundan, Qobustanın bütün kəndlərindən, doğulub boya başda çatdığım Cəngi kəndindən dəstək gözləyirəm. Oxuduğum hava Şirvan aşıq havalarından nar ağacı. Yenə qumlu sahil yerə sərin bağ Yenə kölgə düşür meynəlilərə Burada sevdilimlə neçə il qabaq Burada sevdilimlə neçə il qabaq Binar çubuğunu basır Nar ağacı, nar çiçəyin, bir ulduzu hər ləçəyin Nar ağacı, nar çiçəyin, hələ yenə var ləçəyin Onu boran vurmuş leçeylerini
eşkim kimi narağatın ar çiçeğim bir ulduzdur her leteğim narağatın ar çiçeğim bir ulduzdur her leteğim yine ne dolmuşsan ne çağlayırsan yine ne dolmuşsan ne çağlayırsan ha benim sevdalı havalı gönlüm Teşekkür ederiz. İştirakçı nömrəsi 12 olan Rusif Məmmədov Şirvan Aşıq Məktəbindən gözəl bir nümunə təqdim elədi. Biz yenidən münsiflərə müraciət edəcəyik, amma təbii ki, bugün burada iştirak edən hər bir iştirakçı arzulayır ki, gələcəkdə Avdı Musayev kimi bax ali kürsülərdən birində əyləşsin. Təbii ki, bugün bura təşrif gətirən hər bir gənc istedadın da böyük arzuları var. Əgər bu istək bu gənclərdə olmasaydı, o sazı köynəkdən çıxarıb, sinələrinə basıb bugün milyonlarla tamaşaçının qarşısına çıxmazlar. Hər halda tamaşaçılardan da çox şey asılıdır ki, bu gənclərə dəstək olaq və onları təbii ki, istedadlarına görə layihədə saxlayaq və onları eşitməkdə davam edək. Gedişatıyla mümkün olarmı, Abdüməllim, sizin ifanızı da eşidək, yəni sona doğru? Olar inşallah. Mən yenə uşaqlara uğurlar arz edirəm. Qaqaşımızın adı nə idi, yadımdan çıxdı mənim? Bəxtiyar Cəfərli. Bəxtiyar, yəni Vüqarın adını çəkdi, Aşıq Vüqarın, o, buradan onu da salamlayaq. Vüqarın tələbəsidir, Əli Tapdıoğlunu da salamlayaq. Əli Tapdıoğluna da səs istəyərsən. Mən də xahiş edirəm, sizlərə səs verər inşallah. Əli bütün aşıqlarımızı buradan salamlayaq. Yəqin ki, Rusif Məmmədov səs istəyəcək Qobustandan. Fərqi yoxdur, yəni burada məktəblər var da. Əli Tapdıoğlu Şirvan Məktəbinin müsat ən dəyərli öndə olan sənətçilərindən, gənc sənətçilərindəndir. Və o cümlədən də qardaşımız, dostumuz, əzizimiz Vüqar. Bütün uşaqlara mən, ustadları, bütün hamısını salamlayıram. Bütün uşaqlara onlardan da dəstək istəyirəm. Şərt o deyil ki, SMS versinlər. Hər, məsəl üçün, mən qərb zonasındanam. Məsəl üçün, qərb aşıq məktəbinə mən öz göstərişimi verim. Şirvan aşıq məktəbinə, məsəl üçün, dostlarımız yenə dəstək versinlər. Bu aşıq sənətidirsə, biz baxmamalıyıq. Mən, məsəl üçün, görsəm ki, Şirvan aşıq məktəbində mənim bildiyim bir şey varsa, heç birindən əsir yemədirəm. Çalışaram ki, ona örgədəm. O cümlədən də Neymət müəllim, bax, baxıram, elə uşaqlardan bir neçəsi Neymət müəllimin tələbələridir. Burada Qazaxdan gələn Həsən, bizim ustadımız, mənim ustadım olubdur. Aşıq Yaqufun tələbəsidir. Onu da buradan salamlayıram. Çox böyük ustaddır. Böyük ustadımız Dərya Məhəmməddən Üzübəri gəlibdir. Avdı babanın kəndindən gəlmiş var. Sonra Borçalıdan, Aşıq Şamandardan oxudu. Mən vurğulamaq istəyirəm Ayazı. Ayaz, gördüyünüz kimi, yəni Ayazda bəzi, yəni nə tər deyim sizə, mən onu dilimə də gətirmək istəmirəm. Ayazı burada bu sənətə baxanlar, bu sənətə qiymət verənlər
Ayaza baxanda görməlidir ki, yəni Ayaz məsəl üçün gör sazın nə qədər sinəsinə basıb üzü Borçalının o dağlarından gəlibdir. O cümlədən də məsəl üçün Gədəbəydən gələnlər var. Bütün hamısına uğurlar arzu edirəm. Burada müşayiətçilər var. Həmişə Əliyi Vüqarı müşayiət edirlər. O cümlədən Aşıq Əhlimanı müşayiət edirlər. Bu gün bax bu gözəl cavanlar müşayiət edirlər. Onlara da can sağlığı arzu edirəm. İmkan olsa biz də oxuyarız Abil müəllimə. İnşallah, inşallah. Təşəkkür edirik. Biraz əvvəl qeyd elədiniz ki, Qərb Aşıq məktəbi ilə bağlı hansısa tövsiyələri siz ünvanlaya bilərsiniz, amma pedaqoq kimi Neymət müəllim bütün sahələri, bütün Aşıq məktəbini cəmləşdirib öz sinəsində saxlayır və mən elə gəlir ki, burada iştirak edən iştirakçıların hər birinə öz tövsiyələrini lazımınca yerində də təqdim eləyəcək, bildirəcək. Usta məni gözlərinə fəda qıl. Səndən saz istəyirəm, amma saz ola. Dindirəndə İmran dillə danışa, şeyda bülbüllər tək xoş avaz ola. Yəni, hər bir sənətkar, mən indi bunlara sənətkar deyirəm, ona görə ki, qoy məsuliyyətlərini hiss eləsin. Başa düşsünlər ki, bugün mənə sənətkar deyildisə, sabah mən onu doğrultmalıyam. Yaxud da ki, əksinə. Ədalət Nəsibov aşq sənətində elə bir yenilik elədi ki, ondan kənara çıxmaq mümkün deyil. Yəni, saza nə gətirmədi? O bir ilahi varlıqdan gələn öz gücünü saz sənətində möhtəşəm bir abidə yaratmaqla öz izini qoydu. Və bugün siz çalışmalısınız ki, Ədalət Nəsibov ifasından bəhrələnərək bugünkü günün tələblərinə uyğun ifa göstərəsiniz. Saz deyəndə birinci onu düşünməlisiniz. Saz bizim keçmişimizdir, kökümüzdür. İtən torpaqlarımızdır, qalan torpaqlarımızdır. Bunu bilməlisiniz bir mənalı olaraq. Aşıq sənətində mühitlər var. Göyçə mühiti var. Təbriz mühiti var. Borçalı mühiti var. Şirvan mühiti var. Böyük mühitlərdir bunlar. Və sonra nisbətən haçalanmış olan kiçik mühitlər var. Yəni, Qazax mühiti var. Gədəbəy mühiti var, Toz mühiti var, Kəlbəcər mühiti var. Bu sayı artırmaq olar. Böyük anlamda olan bu mühitlərin daşıyıcılarısınız siz. Bilməlisiniz ki, saz sinədə olanda üzü Miskin Abdaldan, Qurbanidən bəri Dədə Ələskərə qədər, Dədə Şəmşirə qədər və bugünkü ustadımız Dədə Ədalətə qədər olan bir əsrlərlə olan bir yolun təmsilçilərisiniz siz. Siz o yolu gələcəyə ötürməlisiniz. Buna görə də dərk eləyərək ifa etmək lazımdır. Saz əyləndirməli olan bir sənət deyil. Saz düşündürən, tarix yazan, dili qoruyan, adət ənənələri yaşadan, gələcək nəsilə ötürən, ustad kəlamı deyən, Axsaqqal sözü deyən, böyüyə, kiçiyə, ədəb, ərkan, təlim, tərbiyə sistemini qoyan bir sənətdir. Dün gecə Hələb şəhərindən qaynadım, coşdum da gəldim, yar möhnəti qövr eylədi sinəmdə, canımdan, başımdan keçdim də gəldim. Səhər namazını Hələb özündə, günorta namazını Qarsın düzündə, axşam namazını yar Tiflisində Mövlam qanat verdi, uçdum da gəldim. Türk dünyasının xəritəsini cızdı. Hələb, Qars, Tiflis. Bax, saza bu cür yanaşmaq lazımdır. Aşıq sənətinə bu cür dəyər verib, bu cür təmsil etmək lazımdır. Bir mənal olaraq siz bilməlisiniz, dilin saflığını, paklığını, müqəddəsliyini, dəqiqliyini, incəliyini, poetikliyini qoruyan yeganə bir musiqi aləti varsa, o da sazdır, aşıq sənətidir. Çünki burada olan dastançılıq, burada olan ifaçılıq, burada olan oxumaq repertuarı, burada olan rejissorluq, müəllimlik, ustadlıq, hər biri cəmləşib. Nəzərə də alsaq ki, bu sənət ayaq üstə göstərilir. Deməli, sənin imkanların biraz da genişlənir. Aşıq olub diyar-diyar olanın əzəl başdan bir kəmalı gərəkdir. Oturub duranda ədəbin belə mərifət elmindən dolu gərəkdir. Bu elmin qaydalarına əməl eləyərək təqdim eləmək daha gözəl olardı. Mən bugünkü ifalara təbii ki, nöqsanlar var idi, ancaq yenə də təkrar deməyə məcburam ki, ilk verilişdir deyə çox qırdalamayacam. Amma növbəti dəfədə oxuyanlara üzümü tutub deyirəm ki,
elektron siz çalsanız, artık büyük küsurlarınız üzə çıxır ve onları demeye mecbur kalacağım. Çünkü oxumaqla elektron ifada ters mütənasiblik yaranır. Zərbəni vurup oxumağı məhv eləyirsiniz. Solo çalışsınızsa buyurun, elektron çalın. Oxuyanda oxumağı gözəlləşdirmək lazımdır. Gözəl oxuyub onu elektron formada o həzin səslərdən məhrum eləyirsiniz. Bugünkü gün üçün bu keçiləndir. Gələcəkdə növbəti çıxışlarımızda buna xüsusilə diqqətli yanaşmağınızı mən sizdən tövsiyə edirəm və bunu gözləyirəm. Sizlərə uğurlar və bir daha Azərbaycan xalqından bu cavanlara dəstək olun. Mən burada konkret kimlərinsə adını hələ çəkməyəcəm. Çünki seçim təzə başlayır, hələ davam eləyir. Xalqın gözü tərəzidir. Kəlamı burada özünü doğruldacaq. Siz çalışın ki, bəyək Avdı qardaşımız gözəl dedi. Siz çalışın ki, burada mükəmməl ifa göstərəsiz, burada öyrənəsiz, bir məktəb keçəsiz. Təbii ki, sonda bir nəfər qalib olacaq. Ancaq bura qədər gəlmisinizsə, deməli, siz haradasa seçilmisiniz, haradasa sizin artıq bu yolda uğurlarınız var və oğul odur ki, bizdə atalar sözündə deyildi kimi, yiğit odur atdan düşə atlana, yiğit odur hər zəhmətə qatlana. Bəli, sənətkar odur ki, oğul odur ki, udub uduzmağından aslı olmayaraq bu sənəti mükəmməl öyrənir, təbliğ eləyir. Uğurlar. Təşəkkür edirik, Neymət müəllim. Dəyərli fikirlərinizə görə siz nöqsanları söyləməsəniz də tamaşaçılar artıq nöqsanları öz SMS faizləri ilə bildirirlər. Odur ki, diqqət edirək, görək tamaşaçılarımız kimi necə dəyərləndirib. Beləliklə, zəhmət olmasa təqdim eləyək iştirakçılarımızın səs faizlərini. İştirakçı nömrəsi 01 olan Vüqar Paşayev 6,46%. İştirakçı nömrəsi 02 olan Samir Pənahov 5,5%. İştirakçı nömrə 03 olan Həsən Kazımov 7,27%. İştirakçı nömrəsi 04 olan Ayaz Buludov 5,66%. İştirakçı nömrəsi 05 olan İsmail Məmmədov 4,85%. İştirakçı nömrə 06 olan Eldar Bağırov 6,6%. İştirakçı nömrə 07 olan Xəyal Abbasov 8,48%. İştirakçı nömrə 08 olan Nail Rəcəbov 7,47%. İştirakçı nömrəsi 10 olan Bəxtiyar Cəfərli 4,85%. İştirakçı nömrəsi 11 olan Seymur Abdullayev 7,68%. İştirakçı nömrəsi 12 olan Rusif Məmmədov 5,86%. İştirakçı nömrəsi 13 olan Şamo Səlimov 6,87%. İştirakçı nömrəsi 14 olan Sahib Qobustanlı 4,65%. Və iştirakçı nömrəsi 15 olan Mirələm Şikarov 5,25%. Təşəkkür edirik dəstək verən tamaşaçılarımıza. İndi isə mikrofon qarşısına iştirakçı nömrəsi 13 olan Şamo Səlimovu dəvət edirik. Alqışlarınızla, əziz dostlar. Axşamınız xeyir olsun, hörmətli Musiflər heyəti, hörmətli tamaşaçılar və televiziya qarşısında əyləşən tamaşaçılarımıza. Axşamınız xeyir olsun və xalqımızın qarşıdan gələn yeni il bayramı mübarək olsun inşallah, xeyri, rüzülü, bərəkətli olsun. Və təbii ki, biz də Ustad Aşıq Mahmud, Allah keçən ustadlara rəhmət eləsin, Ustad Aşıq Mahmud qulağından su içib, təbii ki, Vüqar müəllimlə bəhrələnmiş Ustad Aşıq Vüqardan. Və mənə də müşahidə eləyəcək insanlar, dostlar, qardaşlar, nəfəs alətlərində Anar qardaşımız, Nağarada Samir qardaşımız və Qoşa Nağarada o da Anar qardaşımız inşallah. Oxduğum mahnı da Şirvan Aşıq havalarından Orta Müxəmməsi Bənövşə. Aydalanar doğar ülker, aydalanar.
yavaş yavaş da sökülür. Bir maraldı seher seher, bir maraldı seher seher. Derer seni ay ben öşem, derer seni ay ben öşem. Derer seni ay ben öşem, derer seni ay ben öşem. Çıkanda göldür ağlam, çıkanda göldür ağlam. Sona bakmaz ayağına, sona bakmaz ayağına. Ne cezalar yanağına, ne cezalar yanağına. Ezer seni ay ben öfşem, ezer seni ay ben öfşem. Keser seni ay ben öfşem, keser seni ay ben öfşem. Teşekkür ederim. İştirakçı nömrəsi 13 olan Şamo Səlimov Şirvan Aşıq mühitini təmsil etdi və gözəl bir el havası səsləndirdi. Təşəkkürümüzü bildiririk. Dəstək olmaq istəyən tamaşaçılarımız Azersel və NAR abunəçiləri iştirakçı nömrəsini yazıb bir səs göndərmək üçün 93-213-ə, 15 səs göndərmək istəyənlər 93-223-ə, 30 səs göndərmək istəyənlər 93-250-yə səs göndərməlidirlər. Baksel abunəçiləri iştirakçı nömrəsini yazıb 93-12-yə göndərməklə 1 səs, 93-23-ə göndərməklə 15 səs, 93-50-yə göndərməklə 30 səs göndərmiş olurlar. İştirakçılarımıza uğurlar arzulayırıq və digər iştirakçımızı mikrofon qarşısına dəvət edirik. İştirakçı nömrəsi 14 olan Mirələm Şikarov. Yox? Ha, Sahib Qobustanlı, üzr istəyirəm. Alqışlarınızdan zəhmət olmasa Sahib Qobustanlını dəvət edək. Yavaş-yavaş tanıyacağıq sizi. Çox sağ olun. Axşamınız xeyir olsun. Ekran qarşısında yerləşən tamaşaçılarımı salamlayıram. Dəyərli müstəyyətini salamlayıram. Və Qobustan rayonunun Şıxzəri kəndində anadan olmuşam. Və bu yarışmaya Qobustan qəsəbəsindən qatılmışam. Buradan ustadım Aşıq Vüqarov təşəkkürümü bildirirəm. Və Aşıq Mahmud, Allah rəhmət eləsin ustadımıza. Aşıq Mahmud Aşıq Vüqar məktəbinin yetirməsiyəm. Bala Ceyran sizlər üçün gəlir.
kimsə dərdimi bilməz, ağladım göz yaşımə. Bir kimsə dərdimi bilməz, ağladım göz yaşımə. Mən dönürəm könül dönməz, sağdın ana doğana. Mən dönürəm könül dönməz, sağdın ana doğana. Sağdın ana doğana, sağdın ana doğana. Təşəkkür edirik. İştirakçı nömrəsi 14 olan Sahib Qobustanlı Şirvan Aşıq mühitindən nümunə təqdim etdi. Təşəkkürümüzü bildiririk. Zövqümüzdə oxşadı. Rejissorumuz nəsə demək istəyir, zəhmət olmasa bir daha təkrarlayın. Yaxşı eşidə bilmədi. Aha. Deməli, mən yenidən müsüllərə müraciət eləmək istəyirəm. Təbii ki, biraz əvvəl Nemət müəllim vurğuladı ki, bizim
aşıqlarımız, Dədə Qorğuddan üzü bu yana öyüd nəsiyyət verənlər olublar, dastan yazanlar olublar. Onlar eyni zamanda şairlərdir, onlar eyni zamanda bəstəkarlardır. Yəni, aşıq musiqiləri yaşadığı mühitin havasından, suyundan aldığı bir obadan bəhrələnib, heç bir konservatoriya görmədən böyük əsərlər meydana gətiriblər. Bugün burada iştirak eləyən gənclərin də yəni bu kimi keyfiyyətləri diqqət mərkəzinə gətiriləcək mi? Onların qabiliyyətləri var mı yazmağa, musiqi bəstələməyə? Bugün bunların hələ ilk addımlarıdır, mən belə deyərdim ki. Amma zaman zaman təbii ki, bunların içərisindən çıxan olacaq, yazan da olacaq, bu qaçılmazdır. Saz özü elə bir gücə malikdir ki, onu sevərsənsə səni ucaldar, ona laqeyd qalarsansa səni kənarlaşdırar özündən. Yəni, saz bülbülə bənziyir, yoxsa yazdımı, qəmzədir, işvədir, yoxsa nazdımı. Dost-dostdan soruşur, kefin sazdımı, qayğı keçsən, ey sinə dəftər sazım, saz. Qayğıkeşlik tələb eləyən bir musiqi alətidir. Çox kaprizli bir musiqi alətidir saz. Sazda 8 sim olur. 8 simin 8-indən də eyni vaxtda istifadə olunduğu üçün burada birinci kök dəqiq olmalıdır. 5 barmağın 5-i də pərdələr üzərində işləyən barmağın 5-i də o qədər mükəmməl işləməlidir ki, orada artıq səslər çıxır təzyanəni vuranda. Həmin səsləri cilovlamaq lazımdır. Bu 5 barmağın 5-i də işləməyəndə orada artıq səslər ki, yayılır, onu cilovlaya bilmir, artıq insanı yorur. Biləyi mükəmməl işlətmək lazımdır. Orada akord sistemləri var və incə barmaq simləri deyilən simlərlə işləmələr var. Onları mükəmməl idarə etməyəndə o səs yorur. Və bir də mən bu uşaqların valideynlərinə üzümü tutub deyirəm. Bunların hər birinin sazına mən baxdım. Verilişdən əvvəl və köklədim. Bu sazlarla yarışmaya çıxmaq olmaz. Hamısına aid deyil, bir neçələrinin sazı normaldır, yerdə qalanın əksəriyyətinin. Yəni, saz qalibiyyətin, ifanın, mən deyərdim ki, 90%-dir. 50-50-yə deyil, 90%-dir. Çünki alət danışmayanda, ürəyi, ruhu danışdırmayanda ifa yüksək ola bilməz. Bu, bir mənalı olaraq belədir. Gələcəkdə bunu həll eləmək məsləhət görərdim. Bugünkü ifalar, bilirsiniz, mən Aşıq Vüqara öz təşəkkürümü bildirmək istəyirəm buradan efir vasitəsindən. Papaq altında yatan oğullar var imiş, yaxşı gənclik yetişdirib, gələcək nəsil üçün yaxşı aşıqlar yetişdirib. Ancaq bir məsələni mən deməliyəm. Ey cavanlar, 21-ci əsrdə yaşayırsınız, elektron dövrüdür. Oxuyanlar, səsi olanlar ifa etməni bir mənalı olaraq öyrənməlisiniz. Səsi olan özünüzü məhrum eləməyin ifadan. Düzdür, balaban aparıcı alətdir. Sən ifa etmədən sənətin yüksək zirvəsinə indiki dövrdə çata bilməzsən. Vüqar müəllim sağ olsun, sizə gözəl oxumaq, gözəl ifa, gözəl səhnə davranışı, səhnə mədəniyyəti, sözlər öyrədib. Ancaq siz özünüz də cəhd eləməlisiniz. Və bir məsələni icazənizlə qeyd etmək istəyirəm. Bizim Altay qardaşımız, o da bu münsiflərdədir, Vüqarda, Altayda. Hər kisini salamlayıram. Dünən Altay müəllim, baş müəllim adına təsdiqləndi. Mən ona bir alqışlar istəyərdim sizlərdən. Təbrik edirik. Və bu gündə ilin ən yaxşı müəllim nominasiyası fəxri diplomla mən təltif olundum Mədəniyyət və Turizm Nazirliyi tərəfindən. Ürəkdən təbrik edirik. Çox sağ olun. Siz çalışın sənətin. Bunu mən deməkdə əslində məqsədim odur ki, sənətin elmi tərəfləri var artıq. Görürsünüz, bugün Avdı qardaşımız bu müsabiqədə iştirak etdi, birinci yeri qazandı və bugün müsiflər heyətində dəyərli bir sənətkar kimi oturub fikir deyir, xalq tərəfindən sevilən bir sənətkardır. Yəni, o zirvəni fəth etmək üçün siz sənətin elmi tərəfinə,
yələnməlisiniz. Təbii ki, digər tərəflər çox asandır. Asand bir tərəflər sizə özü gələcək. Heç ona cəhd etməyə ehtiyac yoxdur. Yenə Yunus Əmrə dilindən. Biz dünyadan gedər olduq, qalanlara salam olsun. Bizim üçün xeyir dua qalanlara salam olsun. Çalışın, bu sənəti elə təmsil eləyin ki, siz üçün xeyir dua qalanlar olsun. Sizin üçün salamlar deyənlər olsun. Sizə bərəkallah deyən olsun. Zəlimxanın dilindən desək, ey qələmim elə yaz ki, söhbətinə, sözünə, sənətkarın sazındakı tel bərəkallah desin. Xalq ucaldar sənətkarı, xalq üçün yanmaq gərək. Elə yan ki, atəşinə kül bərəkallah desin. Bax, bu bərəkallahı qazanmaq lazımdır. Bu yolda sizə uğurlar arzulayıram. Təşəkkürlər. Və inanıram ki, siz hər çıxışdan çıxışa özünüzü doğrulacaqsınız, deyiləndən nəticə çıxardacaqsınız və boş dayanmayacaqsınız. Öz üzərinizdə elə burdan çıxandan sonra yatmadan çalışacaqsınız. İsti-isti çalışacaqsınız. Sağ olun. Uğurlar. Təşəkkür edirik Neymət müəllim. Minnətdarlığımızı bildiririk. Buyurun Abdü müəllim. Fikriniz var mı? Böyük üstadımız Aşıq Kəmandar deyir, dillən ey sədəfli saz məclisi abad elə, tellərindən nur səpələ, könülləri şad elə. Nənələrin laylasısan, babaların nərəsisən, ariflərə nəzər getir, şövqə gəlimdad elə. Saz elə bir alətdir ki, mən indi xahiş edirəm, bax bu, həm də ki, rica edirəm bu cavanlarımızdan. O dəmirlər bir də gələn efirdə olmasın burada. Çünki o dəmirlərdən biz də istifadə edirik. Toy bilirsiniz ki, toy biraz 3 saat, 5 saat davam edəndə orada kimsə ortada oynayamamaya, kimsə hava çalamam vaxtlar, toyda onu istifadə eləmək olar. Tutaq ki, seygah kökündədir, onu mahur eləmək istəyirsən, yəni o dəmirlər onun üçündür. Onu tez eləyəsən ki, məclisin abuhavasını dəyişmək üçün. Amma burada ehtiyac yoxdur ona. Burada ehtiyac yoxdur. Nə ona ehtiyac var, nə də qoşmağa ehtiyac var. Yəni, burada sazın elə bir biraz o dəmirlər effektini itirir. Bir də sazlarınıza fikir verin. Bəh, Neymət müəllim dedi, sazlar yaxşı döy. Mən özüm bəyək uşaqlara deyirdim, valla mən müsabiqə gələndə mənim də sazım elə yaxşı döydü. Ustadımın bir balaca sazı vardı, onu götürüb gəlmişdim. Mən müsabiqəyə çıxandan sonra bir neçə dənə də saz payı aldılar, verdilər. O sazlar da bugün mənim sinəmdə bütün, demək olar ki, bütün dünyaya fırlanmışam o sazlarla. Maşallah. Yəni o dəmirləri mən xahiş edirəm, bir də olmasın. Sazlarınıza fikir verin. Maşallah, maşallah. Vüqar Mahmud oğlu, Mahmud əminin ruhu şad olsun. Bir məktəb yaradıbdır. Baxıram, elə çıxanlar hamı Vüqarın tələbəsidir. Buradan mən Neymət müəllimə də bax, burada əyləşibdir, təbrik edirəm o ad münasibətindən. Altay qardaşımızı təbrik edirəm. Yəqin ki, gələn verilişlərdə burada əyləşəcəkdir. Üzrü səbəblərdən yoxdur. Və yenə deyirəm ki, maksimum dərəcədə cavanlarımıza xahiş edirəm, arzu edirəm ki, bu efirdən yaxşı istifadə edin, sənətinizi göstərin. Çünki bilirsiniz, mən bu müsabiqəyə keçmişəm, bu saat indi o sazı bax orada belə tutublar. Vallahi Allahımızın, mənim olduğum müsabiqə Zabil müəllim, siz aparıcı olursunuz orada. Yəni o gözümün qabağına gəlir. Yəni bugün, iki gün bizim də efirimiz yəni belə olmuşdu. İlk dəfə oxuyanda mən məsələn Bəhməni hava soxmuşdum. Bəhməni hava, yadımdan çıxmışdı. Bayatıyı iki dəvə işlətmişdim. Sonra dostumuz, qardaşımız Aşıq Şaiqi də buradan salamlayaq. Dedi ki, bayatıyı iki dəvə işlətdin. Dedim, Allah evin etsin sənin. Bu iki dəvə nədir? Yəni, bəlkə beş dəvə də işlədə bilərdin. Çünki efir elə bir şeydir ki, biz indi çox xeyli vaxt efirlərdəyik, bir neçə ildir. Efirə çıxanda biz də həyəcanlanırıq. O sənət gər... Məsuliyyətdən irəli gəlir. Məsuliyyəti hiss eləmirsə, dərk eləmirsə, o həyəcanlanmırsa, o sənətkərdir. Olmalıdır və uğurlar arzu edirəm. Təşəkkür edirik, Abdü müəllim. Minnətdarlığımızı bildirir dəyərli fikirlərinizə görə. Təbii ki, bir daha təbrik edirik Neymət müəllimi fəxri adla almaq münasibəti ilə. Layiqli insanlara dövlət hər zaman dəyər verir, qiymət verir, daha böyük zirvələr fəth eləyəsiniz. Və sonuncu iştirakçımızı... İştirakçı nömrəsi 15 olan Mirələm Şikarova. Mikrofon qarşısına dəvət edirik, alqışlarınızın zəhmət olması. Zəif oldu, alqışlar. Mən də hər kəs salamlayıram. Ekran qarşısında əyləşən bütün tamaşçıları salamlayıram. Başda müsiflər salamlayıram. Və doğulub boya başa çatdığım Abşeron rayon Xırdalan şəhərindən səs gözləyirəm. Eləcə də Qobustan rayon Qaracüzlü kəndi cəmatından səs gözləyirəm. Çox sağ olun. Müzik
səssiz olmaz, aşıq söhbət səssiz olmaz, gözəl gəlin səssiz olmaz, dost arası səssiz olmaz. Təşəkkür edirik. İştirakçı nömrəsi 15 olan Mirəli Şikarovu dinlədiniz, əziz dostlar. Beləliklə, bizim bütün iştirakçılarımız öz istedad və bacarıqlarını təqdimat olaraq sizə təqdim elədilər. İnşallah gələn buraxılışda siz artıq duel iştirakçılarına, təbii ki, yarışlarını seyr eləyəcəksiniz və burada əsl sənət nümayiş olunacaq. Münsiflər heyətimiz də öz iradlarını, təkliflərini, tövsiyələrini burada iştirak edən iştirakçılardan əsirgəməyəcəklər. Səs faizlərinə son olaraq bir daha diqqət yetirək, görə bizim iştirakçılarımızın səs faizləri nə yerdədir. Və beləliklə, iştirakçı nömrəsi 01 olan Vüqar Paşayev 7,48%, iştirakçı nömrəsi 02 olan Samir Pənahov 5,84%, iştirakçı nömrəsi 03 olan Həsən Kazımov 8,41%, İştirakçı nömrə 04 olan Ayaz Buludov 6,54%. İştirakçı nömrəsi 05 olan İsmail Məmmədov 5,61%. İştirakçı nömrəsi 06 olan Eldar Bağırov 9,81%. İştirakçı nömrə 07 olan Xəyal Abbasov 8,64%. İştirakçı nömrə 08 olan Nail Rəcəbov 5,61%. İştirakçı nömrəsi 10 olan Bəxtiyar Cəfərli 8,88%. İştirakçı nömrəsi 11 olan Seymur Abdullayev 6,78%. İştirakçı nömrəsi 12 olan Rusif Məmmədov 7,94%. İştirakçı nömrəsi 13 olan Şamo Səlimov 5,37%. İştirakçı nömrəsi 14 olan Sahib Qobustanlı 6,7%. İştirakçı nömrəsi 15 olan Mirələm Şikarov 5,94%. Hər halda uğurlar arzulayırıq. Tamaşaçılar üçün bu mənalı dəqiqələr yaşatdığınıza görə sizin hər birinizə təşəkkür edirik. Xüsusən də müşahidə edən dəyərli dostlarımıza, musiqiçilərimizə, səsli işçilərimizə təşəkkür edirik. Və xüsusən bugün burada münsiflər heyətində əyləşən dəyərli fəxri qonaqlarımız olan Aşıq Avdı Musayevə dərin təşəkkürümüzü bildiririk. Eyni zamanda əməkdar mədəniyyət işçisi, fəlsəfə doktoru, Mədəniyyət və İncəsənət Universitetinin müəllimi Neymət Qasımlıya təşəkkürümüzü bildiririk. Dəyərli fikirləri söylədiyinizə görə inşallah gələn buraxılışımızda da siz eyni qüvvənlə, eyni məntiqlə təbii ki, aşıq sənətinə olan dəyərli fikirlərinizi proqramımızda səsləndirəcəksiniz. Təşəkkür edirik. Tamaşaçılarımızsa gələn həftə gələn buraxılışımızda yenidən görüşmə ümidi ilə sağollaşırıq. Salamat qalın, özünüzdən müğayət olun.